Ötən gün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Abşeron rayonunun Qobustan kəndinin ərazisində Palçıq Vulkanları Turizm Kompleksinin təməlini qoydu. Ölkədə Palçıq Vulkanlarının turizm potensiallarını inkişaf etdirmək üçün Prezident aidiyyatı qurumlara tapşırıqlar da verib. Kompleksin tikintisinə artıq start verilib. Bugün isə Dövlət Turizm Agentliyi tərəfindən kompleksin yaradılacağı Qılınc Palçıq Vulkanları ərazisində media tur təşkil olunub və Palçıq Vulkanları Turizm Kompleksində həyata geçiriləcək fəaliyyətlər planı açıqlanıb. Ölkədə ilk dəfə yaradılan Palçıq Vulkanları Turizm Kompleksi Bakıdan 59 km cənub-qərbdə, Qobustan qəsəbəsindən təxminən 17 km şimal-qərbdə, Şamaxı istiqamətinə gedən əsas yolun üstündə, dəniz səviyyəsindən 235 metr hündürlükdə yerləşən ərazidə yaradılacaq. Hansı ki, bura vaxta kimi Qılınc Palçıq Vulkanlarının ərazisi kimi tanınır. Təbii sərvətlərimizdən olan Palçıq Vulkanları, hansı ki, Azərbaycan dünya ölkələri sırasında Palçıq Vulkanlarına görə zəngin olan ölkələr sırasındadır. Elə bugünə kimi Azərbaycanda 350-dən çox Palçıq Vulkanı qeydiyyata alınıb ki, onlardan da 100-ü Qobustan ərazisindədir. Əraziyə gedən yol infrastrukturun qurulması, Qobustan qoruğundan Qılınc və ətraf ərazilərdəki vulkanlara gediş-gəlişi təmin edəcək, eləcə də Bakı-Qobustan Palçıq Vulkanları turizm klasterinin yaranması ilə nəticələnəcək 20 kilometrlik yolun çəkilişi planlaşdırılır. Artıq yolun bir hissəsi də çəkilib. Palçıq vulkanlarının müalicəvi xüsusiyyətləri nəzərə alınaraq, Dövlət Turizm Agentliyi ərazidə turistlərin sınaqdan keçirilməsi və vulkan palçığının keyfiyyətlərinin təbliği üçün palçıq vannaları da yaradılacaq. Müəyyən edilən müalicəvi palçığın balneoloji imkanları və əraziyə yaxın olan digər vulkanlardan daşınması nəzərdə tutulub. Məndən sağda dünyanın ən böyük palçıq vulkanı olan Torağay vulkanı. Bu ərazi isə elə ötən gün Prezident İlham Əliyev tərəfindən təməli qoyulan Qılınc Palçıq Vulkanı turizm kompleksinin ərazisidir. Və Prezidentin tapşırığına əsasən Azərbaycanda palçıq vulkanlarının turizm potensialını inkişaf etdirmək məqsədilə və bu ərazilərə turistlərin cəlb olunması üçün Qılınc Palçığının müalicəvi xüsusiyyətlərini nəzərə alaraq burada palçıq vannalarının yaradılması da nəzərdə tutulub. Ərazidə həmin bu turizm kompleksinin tərkib hissəsi kimi turistlərə palçıq vulkanları təbliğ olunacaq və ərazidə turistlər üçün müxtəlif turizm fəaliyyət imkanları yaradılacaqdır. Bu cür turizm fəaliyyət imkanlarından ətrafda olan palçıq vulkanlarına tur marşrutların hazırlanması, eləcə də kvadrası qılınan gəzinti, kamping ərazilərin, düşərcə ərazilərin yaradılması, bundan başqa zipline ilə palçıq vulkanlarını gəzmək imkanları, piyada yürüyüşləri kimi bu kimi müxtəlif turizm fəaliyyətləri təşrif ediləcək. Məlumat üçün bildirək ki, Azərbaycan yer kürəsində palçıq vulkanlarının unikal və klassik inkişafı regionu kimi tanınır. Ölkə ərazisində palçıq vulkanları əsasən Abşeron yarımadasında, Şamaxı Qobustan, Cənub Şərqi Şirvan və Bakı ərazisində yer alır. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space Xəbər.